Əlbabam əllimə rəhmət eləsin. Birinci Vahid, Əlağa Vahidə rəhmət eləsin, onun sözləridir. Əlbabam əllimin mahnısıdır. Və sonunda Allah bir daha deyirəm, hamısına rəhmət eləsin. Bizim Xudayar qardaşımıza bunu Əlbabam əllim demək olar ki, ərmağan elədi. Allah bizim Azərbaycanımızı qorusun. Bax, bizim Azərbaycanımızın belə oğulları var. Eşk olsun sizə. Eşk olsun. Təşəkkürlər. Allah ömür versin hər birinizə.